Salam. Mövzumuz maddələrin tərkibi və quruluşu, molekullar və atomlardır. Əvvəlcə maddə haqqında bildiklərimizi yada salaq. Maddə dedikdə fikrimizdə nələr canlanır? Məsələn, maddənin nədən təşkil olunduğu, molekullar, atomlar, atomun tərkibi, atom nüvəsi və elektronlar, ionlar, atomun kütləsi, kimyəvi rabitə və s. Maddələrin tərkibi haqqında fikirlər hələ bizim əradan 2500 il əvvəl Yunan alimləri tərəfindən söylənilmişdi. Onlara görə bütün cisimlər gözlə görünməyən ən kiçik hissəciklərdən təşkil olunur. Həmin hissəciklər atom adlandırılmışdı. O dövrdə atom sözü bölünməz mənasında işlənirdi. Atomçuluğun əsasını qoyanlardan biri bizim əradan əvvəl 460-370-ci illərdə yaşamış qədim Yunan filosofu Demokritdi. Demokrit hesab edirdi ki, hissələrdən ibarət olan bölünən şeylər doğulur, dəyişir, ölür və dağılır. Belədirsə, deməli dünyanın əsasında bölünməz bir şey durur ki, hər şey ondan ibarətdir. Bu da kiçicik hissəciklər olan atomlardır. Onlar əbədidir, olub var və olacaq. Hər şey bir-birilə əlaqədə olan atom və boşluqlardan ibarətdir. Atomlar öz forması, yerləşməsi və hərəkəti baxımından bir-birindən fərqlənir. Bu fərqlilikdən də müxtəlifliklər yaranır. Onların birləşməsi hər şeyi yaradır, dağılması isə məhv edir. Yaradıcı qüvvə atomların burulğanıdır. Beləliklə də dünya hər zaman hərəkətdədir. Demokritə görə əslində biz Bu dünyanı gerçək görkəmdə görmür, duymur və qavramırıq. Onun atomlardan və onların boşluqlarda sonsuz hərəkətindən ibarət olan görünməyən tərəfləri vardı. Bu dünyanı anlamaq üçün o pərdə arxası aləmi anlamaq və araşdırmaq lazımdır. Beləliklə, burada pərdə arxası həqiqəti anlamaq isə ümumi rəyi əks etdirir. Hər şeyin həqiqəti vardı. Ona görə də Ona araşdırmaq və ona doğru gedilməlidir. Belə etdikdə, dünya olduğu kimi insan üçün açılır. Ümumi rəy isə cəmiyyətdə oturmuş fikirlərdən ya da bizim subyektiv yanaşmamızdan doğan şeylər haqqında təsəvvürlərdir. Onlar həqiqəti əks etdirmir. Atom-molekul təlimi maddənin bölünməyən, diskret hissəciqlərdən ibarət olduğunu vurğulayan nəzəriyyədir. Bu nəzəriyyə Fəlsəfi baxımdan qədim Yunanıstanda doğulmuşdu. Elmə isə yalnız 19-cu əsrin əvvəllərində kimya sahəsindəki kəşflərdən sonra gəlmişdi. Bu dövrə qədər edilən bir sıra kəşf və təcrübələr maddənin sanki bölünməz kiçik hissəciklərdən, atomlardan ibarət olduğunu göstərirdi. 18-ci əsrin ortalarında Rus alimi Lomonosov və ondan 50 il sonra İngilis alimi John Dalton maddələrin molekullardan və atomlardan əmələ gəlməsi, bu hissəciklərin xassələri haqqında daha inandırıcı elmi fikirlər irəli sürmüşlər. Atom ideyası həmin vaxt məlum idi, lakin geniş qəbul edilməmişdi. 1741-ci ildə özünün Riyazi Kimiyanın Elementləri adlı tamamlanmamış disertasiyasında Lomonosov qeyd etmişdi ki, Element cismin ən əsas hissəsidir ki, o daha kiçik və fərqli zərrəciklərdən ibarət deyil. Hissəciyi bir kiçik kütlə əmələ gətirəcək elementlər toplusudur. Daha sonra tədqiqatlarda o element ifadəsi əvəzinə atom terminindən, hissəciyi ifadəsi əvəzinə isə molekul terminindən istifadə etmişdi. Atom-molekul təliminin yaranmasına 18-ci əsrin sonlarında Formala Shan kimyəvi reaksiyalar haqqında qanun təsir göstərmişdi. Bunlardan birincisi, Antoine Lavoisier tərəfindən 1789-cu ildə təklif olunan kütlələrin sabitliyi qanunu, digəri isə fransız kimyacı Joseph Louis Proust tərəfindən 1799-cu ildə təklif edilən tərkibin sabitliyi qanunudur. John Dalton inanırdı ki, Atom molekul təlimi müxtəlif qazların su tərəfindən müxtəlif həcmlərdə udulmasını da izah edə bilər. Məsələn, o müşahidə etmişdi ki, karbon qazı su tərəfindən daha yaxşı adsorbsiya olunur, nəinki azot qazı. Dalton bunu qaz molekullarının kütlə və quruluşlarındakı fərqlə izah edirdi. Dalton irəli sürmüşdü ki, hər bir kimyəvi element tək bir növ atomlardan ibarətdir və bu atomlar Kimyavi üsullarla bölünə, dağıdıla bilməz. Bu hissəciklər birləşərək daha mürəkkəb strukturlar, yəni kimyavi birləşmələr əmələ gətirə bilər. Daltonun bu nəzəriyyəsi həqiqi müşahidə üzərində qurulmuşdu. Buna qədər atomlar haqqında ideyalar daha çox fəlsəfə üzərində qurulmuşdu. Bu təlim 1860-cı ildə Karlsrue şəhərində kimyaçıların beynəlxalq qrultayında qəbul edilmişdi. Atomun daha kiçik hissəciklərə bölündüyü kəşf olunduqdan sonra alimlər elementar hissəciyik terminindən istifadə etməyə başladılar. Müasir elmdə atomla əlaqəli ilk tədqiqatların İngilis fiziki John Dalton tərəfindən aparıldığı, uran növəsinin parçalanması fikrinin isə Alman kimyacı Otto Hahn tərəfindən irəli sürüldüyü fikri yayılmışdı. Halbuki onlardan min illə öncə yaşamış Cabir ibn Heyyan maddələrin atom quruluşunu göstərən dəlillər gətirərək müəyyən kütləli maddələrin ancaq müəyyən kütlələrlə reaksiya girdiyini söyləmişdi. O, atom haqqında ancaq neçə əsrlər sonra başa düşüləcək bu sözləri söyləmişdi. Maddənin ən kiçik parçası olan əl cüzüllə yətə cəzzədə ölünməyən hissədə atomda böyük bir enerji vardı. Yunan alimlərinin söylədiyi kimi bunun parçalanmamasını demək olmaz. Atom parçalana bilər. Parçalananda da elə böyük bir güc yaranır ki, bir anda Bağdadın altınını üstünə çevirə bilər. Bu Allah Taala'nın qüdrət nişanıdır.